Ermənistan Mərkəzi Seçki Komissiyası bütün seçki bültenlərini sayıb. Kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, seçki nəticələrinə əsasən Paşinyanın Mülki Müqavilə Partiyası səslərin 53,92%-ni, Robert Köçəryanın Ermənistan bloku 21,4%-ni toplayıb. Serj Sarkisyanın Şərəf Duyuran bloku 5,23%, Çiçəklənən Ermənistan Partiyası 3,96%, Respublika Partiyası 3,4%, Erməni Milli Kongresi 1,54% və İşıqlı Ermənistan Partiyası 1,22% səs qazanıb.